Birinci Qarabağ müharibəsində itkin düşmüş şəxslərin yaxınları azad edilmiş ərazilərə səfər ediblər. Onlar Ağdam, Xocalı, Xankəndi və Şuşada olublar. Azad edilmiş ərazilərdəki şəhidlər xiyabanları ziyarət olunub, beynəlxalq təşkilatlara çağırış edilib. Birinci Qarabağ müharibəsində itkin düşmüş və taleləri barədə hələ də məlumat olmayan bir qrup şəxsin yaxınları işğaldan azad edilmiş ərazilərə səfərdə olublar. Qarabağ itkin ailələri İctimai Birliyinin xətti ilə 40 nəfərli heyət Ağdam, Xocalı, Xankəndi, Şuşa marşrutu üzrə hərəkət ediblər. Nümayəndə heyəti öncə Ağdam Şəhidlər Xiyabanında düşmən tərəfindən dağıdılmış məzarları ziyarət edib. Mənim yoldaşım Əliyev Əbülfət, Fərrux oğlu, bir də qaynım, iki qardaş. Ağdamın Toruşaq kəndindən adam olmuşdular. Müharibə başlayan vaxtı onlar Bakıda yaşayırdılar, ikisi də. Biri Krasnodarda olur, bir də Bakıda. Onlar getdilər Şuşaya döyüşməyə 1992-ci il. May 8-də itkin düşdülər. Mənim yoldaşım Qasım Talib Sevil oğlu. Mirov dağında için düşüb 1994-cü ildə. Biz de istəyirik, en azından heç olmasa qalıqları tapılsın, gözümüz yoldan yığılsın. Mən çox sevinirəm ki, bu torpaqlarımız alındı. Şəhidlərimizin bugünkü məzarlarına ziyarət eləyə bildik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Daha sonra onlar Xocalı Şəhidlər Xiyabanında olub şəhidlərin ruhuna dualar oxuyublar. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mənim də qaynım ailəlikcə rəhmətə gedib. Öz yoldaşım, həyat yoldaşım Məmmədov Oqtay Şükürlü, o da rəhmətə gedib. Heç balaca evladının üzünü görmədi 92-ci ildə. Qaynım ailəlikcə gedib. Məmmədov Vaqif, Məmmədova Afilə. İkisi də ali savadlı, 3 dənə evladları var idi. Heyət Xankəndi şəhərində də olub. Daha sonra Şuşa şəhərində Yuxarı Göfərağa məscidi ziyarət edilib. Övladlarının, doğmalarının, əzizlərinin itkin düşdüyü, uğrunda can verdiyi, qanı töküldüyü bu torpaqları görmək istəyirlər. Onlar burada bir iz axtarırlar. İstəyirlər ki, nəsə bəlkə hardasa bu insanın bir izi qalıbdı. Bunun üçün gəlmək istəyirlər, görmək istəyirlər. Birinci Qarabağ müharibəsində itkin düşənlərin yaxınları azad edilmiş ərazilərdə beynəlxalq təşkilatlara çağırış ediblər. Onlar BMT, Beynəlxalq Qızıl Xaç Komitəsi və digər beynəlxalq təsisatlar tərəfindən azərbaycanlı itkinlərin taleyinin müəyyən edilməsi ilə əlaqədar yetərli addımların atılmadığını, Ermənistandan bu məlumatların ciddi şəkildə tələb edilmədiyini bildiriblər. Şamxal Cəlloğlu, Rafael Mayılbəy, Aytən Fehruz, Xəzər Xəbər.